Almış bestekar Sevinç Tofik Kızı medya nümayəndələrini bir araya toplayıb mətbuat konferansı keçirdi. Tofik Kızı tədbirdə iki layihəsini təqdim etdi. Məni tək qoymadı. Bugünkü günümdə mənim iki klipim təqdim olundu. Birinci kompozisiyam Zərifə xanım Əliyevanın əziz xatirəsinə həsr eləmişəm və bu kompozisiyanın adı Gözlərə Nur Verən Mələk adına. Yəni, o gözəl oftalmoloq olduğuna görə, gözəl ana, mehriban ana olduğuna görə mən onun əziz xatirəsində bunu həsr elədim. Vətənpərvər bəstəkarımız ikinci layihəsini isə elə torpağına və xalqına həsr edib. Bəstəkar mahnını gözəl oxuduqları üçün ifaçılara da öz təşəkkürünü bildirib. Kompozisiya deyil mahnıdır. Bu mahnı da vətənpərvərlik mahnısıdır. Yəni bu mənim doğrudan da qəlbimin səsi idi. İçimdən gəldi. Mən vətənimi sevirəm. Vətənimi sevdiyim üçün bu mənim borcumdur ki, vətənimə bu mahnını həsr elədim. Aslan Hüseynov isə vətənpərvərliyə aid mahnı oxumağın çətinliyindən bəhs etdi. Vətən haqqında oxuyanlar çoxdur, amma içdən gəlməlidir bu. Necə ki, vətəni sevgi içdən gəlməlidir, o ifadədir bu bəyində. Yəni, vətən mahnısını elə oxumaq da Aslan deyil. Vətən mahnısını oxuyanda gərək içdən səslə həqiqə o patriotizm ola. Mən inanıram ki, bugün əziz o patriotizmi eşitmişim səsimizdə. Sən bizə anasan, biz sənə evlat. Ananın könlünü evlat tutar şahat. Yanında keçərik səninkin hər an. Sevirik biz səni ey Azərbaycan. Bəstəkar gələcək layihələrindən də söz açdı. Mən bir böyük layihə demək olar ki, addım atacağım. Bu da bizim vətənpərvərliyə aiddir. Məhz bizim bu Qarabağımıza həsr elədiyim, şəhidlərimizin əziz ruhuna həsr elədiyim bir klip, film hazırlayıram. Yəqin ki, inşallah may ayında onu da böyük bir təqdimatını keçirəcəyik. Rəvan Nasiroğlu, Elfaq Lələyev, Mustafa.